Bugün Azərbaycanın tanınmış bəstəkarı, Şərqin ilk opera yazan qadın bəstəkarı, xalqımıza sevimli mahnılar bəxş edən xalq artisti Şəfiqə Axundova vəfat edib. Mərkəzi Klinik Xəstəxanasında dünyasını dəyişən xalq artisti Şəfiqə Axundova ilə vida mərasimi sabah keçiriləcək. Bəstəkarın bacısı Rəfiqə Axundovanın verdiyi məlumata görə, vida mərasiminin yeri hələlik məlum deyil. Vida mərasiminin keçiriləcəyi yer haqqında bizə heç nə deyilməyib. Xəstəxanadayıq. Xəbəri eşidən insanlar bura gəlirlər. Şəfiqə xanımın harada dəfn olunacağı, vida mərasiminin harada olacağını hələlik bilmirik. Cənazəni evinə aparandan sonra bugün evində vida mərasimi təşkil olunacaq. Sabah təyin olunan məkanda təntənəli vida mərasimi keçiriləcək. Qeyd edək ki, Şəfiqə Axundova 1924-cü ildə Şəki şəhərində anadan olub. 1943-1944-cü illərdə Asəf Zeynallı adına Bakı Musiqi Məktəbində oxuyarkən Üzeyir Hacıbəyovdan dərs alıb. 1998-ci ildə Azərbaycan Respublikasının xalq artisti adına layiq görülüb. 2004-cü ildə isə Şöhrət Ordeni ilə təltif edilib. Şəfiqə Axundova Şərqdə ilk opera yazan qadın bəstəkardır. Allah rəhmət eləsin.